Kanalımıza müraciət edən Jale Seyfullazadə yaşadığı mənzildə qaz xəttinin olmamasından şikayetçidir. Bildirir ki, daha öncələr aidiyyatı qurumlara şikayet məktubları ünvanlaması və video müsahibələr verməsi səbəbiyle yaşadığı ünvana qaz xətti çəkilməsinə başlanılıb. Lakin Asan Kommunaldan sayğacların qoyulması üçün 260 manat vəsait ödənilməli olduğu bildirilib. Vətəndaş isə pandemiya səbəbiylə uzun müddətdir ki, işsiz olduğu və iş üçün müraciət etdiyi heç bir qurumun onu işlə təmin etmədiyi üçün bildirilən məbləği ödəyə bilməyib. Buna görə də qış aylarında elektrik qızdırıcısından istifadə etdiyi üçün 200 manata yaxın elektrik borcu da yaranıb. Daha ətraflı video reportajda. Adım Jalə Seyfullazadə, Arif qızı, 83-cü il təvəllüdlüyəm, 38 yaşım var. Özüm hal-hazırda bir ildən yarım çoxdur ki, işləmirəm, karantində, şadlıq evində ofisant işləyərək öz ailəmi dolandırmışam. Hər bir dərdinə özüm qaçmışam. Dəfələrlə ayrılıb barışmışam. Nəyə görə səbəbini deyim? Yoldaşım böyük qızlarıma familiya vermədiyinə görə. Dəfələrlə ailədə söz-söhbət çıxıb. Oğluma verdiyinə görə. Yəni, mən də oğluma aliment kəsmişəm. 2015-dən bəri alimenti vermir, gizlənir. Rızaev Xəqani, Məmməd Rızaoğlu, Şahlakçı kəndi, Lənkəran şəhəri. 73-cü il təvəllüdü, dekabr 9-unda doğulub. Yəni, mən bu adamı tapa bilmirəm. Polis də deyir, narahat olma tapacaq. Amma ki, mən tək başına bacarmaq için, sözümü demək için müraciət elədim Mehriban xanım Əliyevaya. Qazım olmadığım barədə hər bir şeyi yazmışam, izahını vermişəm. Yəni, mənim qazım olmadığına görə, mən başqa evlərdə qalmışam uşaqlarımla bərabər, başqa rəfiqələrin evində, dost tanışın evində. Amma ki, mən dəfələrcə belə olmasın deyənə müraciət etmişəm ki, mənim də qazım olsun. Və mən bu müraciətdən sonra bir şey başa düşdüm ki, yəni Mehriban xanım Əliyevanın məktubunu belə nəzərə almırlar. Dövlət qurumları dost mərkəzinə gedib çatıb uçağız. Hətta dost mərkəzi mənə dedi ki, əgər fikir verməsələr, bir də yazın, onda biz nəzərə alacaq. Dedim, başa düşmədim. Ağzında birinci dövlət, Azərbaycan birinci xanımı deyirsən. Yəni, o söz bir dəfə deyilir. O qadın da birinci olduğuna görə hamısını nəzərə alır. Necə ki, mənim oğlum 2015-də teleqramma ilə bir həftə içində mənim cavab gəlib, əməliyyat olunub. Mən dedim, inanıram, mən dövlətimdə qanlı. Bu nə təhər olur ki, mən ikinci dəfə bir dəmə. Və şimdi çox yəni, çəkilişlər çağırdım evə. Yəni, qaz haqqında, bəli, sosial problemlər bağlı. Axır ki, haradasa dirəndi, kimsə gördü, kimdənsə qoxdular mı, bilmirəm nədir. Biz də 2 il bundan qabaq vətəndaşları yığmışdım, 200 manat hərəmiz pul vermişdik, qaz xətti çəkmişdik. Qaz xətti torbanı düzəltmişik, elə bir ki, bir neçə metrə. Onu da birləşdirməyə qoymurdular. 9-cu mədənə birləşdirmək olmaz. O üçün bu çəkilişlərindən qorxdular. Mehriban xanım Əliyevanın çağızı nəzərə alın dedim. Budur, budur, budur. Onu birləşdirdilər. Yəni pulla. Onu elə bir ki birləşdirməkdən pul almadılar, amma ki sayğaca 262 manat vətəndaşlardan pul alındı. Mən də orada dedim nəzərə alın əsgər ailəsi, nəzərə alın əlil ailəsini, aşağı düşün qiyməti, çünki vətəndaşlar şikayət elədi. Asan Kommunal şirkət. Yəni bunlar dedilər belə döyül. 262 manat məbləğ dəqiq ödənilməlidir. Müdiriyyət razıdır. Və şimdi bir təhər bücünlə 200 manatla əlil ailəsinə, bir də əsgər ailəsinə mən şotçiklərini qoydurdum bir təhər. Hələ o da sıvar kapuluna, dəmir dümürünə zadına, hələ onlardan bir hələ 262 manat elə çıxdı. Amma ki, mənim özümə də ki, əslində tək başına özümə onu eləsəydim, havaya qoyulacaqdı. Sadəcə məsələdə mənim qazım necə yoxdur, hamıda da olsun. Mən həmrəliyi nümayiş etdirdim. Amma indi həqiqətən də mənim pulum yoxdur da, yəni... İşiniz yoxdur. Yəni, işim yoxdur. Yəni, mən bunu nətər eləyim, yəni, mən kimə deyim, köməyim yoxdur. Mən hər dəqiqə başıma Mehriban Əliyevaya yazmalıyam ki, xahiş edirəm, kömək edin. Ayıb da, olmaz axı. Atam rəhmətə gedəndən sonra, yəni 2006-cı ildə bu ev alınıb. Yəni, mən uşaqlarımı mənim əlimdən alandan sonra mən bu evi alıblar ki, mən də uşaqlarımı qaytarmışam. Mən uşaqlarımı zorla yoldaşımın əlindən almışam. Mənim evim olduğuna görə məndən ailə qurulub, zorla 15 yaşında ailə qurulub. Yəni, mən atam indi elib, indi Allah rəhmət eləsin, ölüb gedib. Mən indi durub kimi sorulsa deyib. Hal-hazırda mən uşaqlarımı fakt atmadım. Amma atan atdı. Yəni, uşaqların atası atdı. 3 qıza familiya vermədi. Oğluma bir dənə verib, alimentin vermir, gizlənir. Bilmirəm harada olduğunu. Harada olduğunu bilmirəm. Yəni, mən istəyərdim ki, o
tapılsın, axtarışa verilsin Rzaev Xaqani Məmmərzə oğlu. Evin durumu çox acınacaqlıdır. 5 nəfərin kanalizasiyası mənim kanalizasiyama birləşdirilib. Elə satılıb bu evlər cəmaata, elə satılıb. Evin altı kanalizasiya sularıdır. Mən kənd sovetini çağırdım evimə, müraciət elədim Arif müəllim sizdən. Kənd sovetinin rayon üzrə adında deyin zəhmət. Qala Ramanı, Ramana qəsəbəsi, Qala Ramanı qəsəbəsinə baxan sahə rəisi. Mənim vəziyyətim çox acınacaqlı. Zibilliyin içində yaşayıram. Bu zibilliyə sahib çıxsınlar. Yəni bircə onu dedi ki, sənin evə yardım üçün bizdə fondda pul, bizə fond verilmir. Bizə vəbşi pul verilmir bu barədə. Kanalizasiya xəttini o mənə kömək eləyə bilərdi, başqasını çəkdirsin və yaxud da mənə kömək eləyə bilərdi ki, o bir kəlməsinə xanımın xəttini ayırın bu xəttdən deyə bilərdi vətəndaşlara. Amma onu elmə, sadəcə bir də onu elədi ki, zibilliyə gətirib torpaq tökdü. Oradan konteynerə qoyulacaq. Hələ də heç konteynerlər qoyulmayıb. Yox, hələ yarımçıq qalıb. Bəli, oranın suyu göstərdim ki, neftin suyu hamısı mənim evimin altına gəlir. Yəni o kanalizasiya belə fırlanır. Elə bir ki, gölməçə bir dənə bizim evlərdir. Evlərin altı gölməçə bizim evlərin altında fırlanır gəlir. Nə olsun belə fırlanır gedir. Təzədən o fırlanır bizim evin altına. Çünki evimizin arxasında balota var. O balotaya tökülür, oradan da evin altına gedir. Mənim evimdə işıq problemi var. İşığı ödəyə bilmirəm mən. Mən çox acınacaqlı durumda qışda mən işıq pletka ilə evimi qızdırmışam. Ədyallar bağlamaqla ev qızmırdı heç. Özüm çox çətin böyütmüşəm uşaqlarımı bu evdə elə. Məcbur olmuşam elə bu evdə yaşayım. Mən elə hamısını qapısını döyüb demək olmaz ki, onlar gəlim sizdə qalın. Məcbur olmuşam yaşamağa. İşıq yazıb, nə qədər yazıb, 200 manata yaxın, onu verə bilmirəm. Mən hətta çox yerə müraciət eləmişəm iş üçün. Mənə deyirlər ki, xanım, 38 yaşınız var, şəkil atın, şəkil istəyirlər. Şəkilə baxıb deyirlər, xanım, yaşlısınız, xanım, bizə yarımırsınız, nə bilim, rus dilini bilirsiniz, deyirəm, hə? Yox, deyir, təkcə rus dili yox, bəhanə eləyirlər, ingilis dilini də bilməlisiniz. Deyirəm, bəs mən rus dilini bilirəm, axı, ingilis dili nəyə lazımdır? Mən çox çətin şəraitdə, yəni, gedib orada burada yani nəsə işləməklə də oradan burdan nəsə nə bilmə, əlimə nəsə keçəndə gedirəm vallah dəmir-dümür yığıram. Əgər gedirəm oradan burdan uşaqları götürürəm, gedirib dəmir-dümür yığırıq, nəsə çörək pulu düzəldirik. Çox vaxtı nisiyə götürürük məsələn biz hər bir şeyimizi. Mən işə çıxanda mənim ucu ruhum qalır evdə. Ucu mən fikirli-fikirli mənə tərk edilmişdim. Alınmır Allah haqqı. Ay nə bilim qapı açıq qaldı. Ay nə bilim uşaq qaza əl vuracaq. Bu balondan istifadə eləyirəm də, yəni